Çıkmır fikrimden gülümser gözlerim. Özünə məxsus səs timbrinə malik, peşəkar ifaçı, təmkinli xarakteriyle dinleyici sevgisini kazanan, sözün əsl mənasında xalqının artistinə çevrilən İlqar Muradov. Bir ömrün nəğməsi, peşman olarsan, dəniz misallı qadın. Bu dünyanı nağıl bilək deyən xalq artisti uzun illərdir məlahətli səsiylə pərəstişkarlarının qəlbində taxt qurur. Yaralamışsan, neyləyək qoy səlim, qurbanın olsun. Xalqın məhəbbəti, sevgisi mənim üçün ən böyük dövlətdir deyən İlqar Muradov 1957-ci ildə Naxçıvanda anadan olub. 1982-ci ildən 1995-ci ilədək piyanoçu bəstəkar Rafiq Babayevin rəhbərliyi etdiyi studiyada işləyib. Xalq və bəstəkar mahnılarının mahir ifaçısı eyni zamanda Milli Konservatoriyada da pedagog kimi fəaliyyət göstərir. Müxtəlif illərdə musiqi sevərlərə zəngin konsert proqramları təqdim edən müğənninin ifaları həmişə anşlaqla qarşılanıb. Onu sevənlər ifaçının növbəti konsertini də səbirsizliklə gözləyirlər. Mahnıları dillər əzbər olan xalq artisti İlqar Muradov 65 ilin yubileyi münasibəti ilə solo konsertinə hazırlaşır. Müğənni Heydər Əliyev adına sarayda keçiriləcək konsertində bir-birindən maraqlı, repertuarında olan bir-birindən maraqlı mahnılarla dinləyicilərini sevindirəcək. Xalq artistinin Heydər Əliyev sarayında sonuncu konserti 2018-ci ildə baş tutub. Ötüşür Zaman adlı solo konsertdə müğənnini kamera orkestri və Rex qrupu müşayiət edirdi. Çox ümid eləyirəm ki, yaxşı konsert olacaq. Burada da mənim musiqiçi dostlarım var. Ansamblin rəhbəri Eldar Məmmədovdur, Respublikan əməkdar artisti. Fərqli proqramlardır, təbii ki, düzdür o müəyyən. Konkret sevilən mahnılar onlar mütləq konsertdə ifa olunacaq, amma yeni mahnılar da var. Bəsimdir mahnısı, Dur Ala Gözlüm. Əslində bir neçə mahnılar var ki, yeni səslənəcək bu konsertdə. Dur Ala Gözlüm mahnısının bəstəkarı Aynur Adil qızı, sözlərinin müəllifi isə mərhum şair Nüsrət Kəsəmənlidir. Bu yeni mahnılardan Bəsimdir mahnısının da bəstəkarı Aysel Quliyevadır, gənc bəstəkar, sözləri də Fəxrəddin Ziya aid. Burada mənim əziz dostum, hörmətli Siyavuş Kəriminin mahnıları səslənəcək. Təbii ki, retrolar, xalq mahnıları da var. Musiqi gözəl səslərə çevrilən düşüncədir. Sözün aciz qaldığı yerdə musiqi öz rəngarəng dili ilə peyda olur. Bəşəriyyətin ortaq dili olan musiqi ilə könülləri fəth edən İlqar Muradov həzin səsi ilə yeni konsertində də tamaşaçıların zövqünü oxşayacaq. Bəs konsertdə daha kimlər iştirak edəcək sizlə yanaşı? Konsertdə mənlə yanaşı iştirak eləyəcək Zəfər qrupu, o yeni yaranan qrupdur. Yeni yaranmaqlarına baxmayaraq çox populardılar, mənim dostlarımlar. Və iki tələbəm çıxış eləyəcək. Bir Nigar, bir Hüseyn. Talantlı uşaqlardır onlar da. Bir də rəqslər olacaq bir neçə mahnılarda. Bu, Barış Manjonun, rəhmətlik Barış Manjonun köhnə mahnılarındandır. Bu mahnı biz Zəfər qrupu ilə Barış Manjoya iltihaf eləmişik. Səhər vaxtı mahnının adı. Xalq artisti İlqar Muradovun növbəti solo konserti fevralın 12-sində Heydər Əliyev sarayında keçiriləcək. Bəsti Qasımova, Elvin Qəhrəmanov, Mədəniyyət Xəbərləri.